rayonunda intihar olub. Bir qəzapaya istinadən xəbər verir ki, hadisə bu gün səhər saatlarında rayonunun Qazma kəndində baş verib. Kənd sakini 60 yaşlı Zeynəddin Sarıyevin meydi ailə üzvləri tərəfindən yaşadığı evin həyətyanı sahəsindəki mal tövləsinin çardağından asılı vəziyyətdə aşkar edilib. Məlumata görə Zeynəddin Sarıyev rayonda ticarətlə məşğul olub. Bir neçə yerdə ticarət obyekti var. Son vaxtlar Zeynəddin Sarıyevin ağrılardan və yuxusuzluqdan əziyyət çəkdiyi bildirilir. Zeynəddin Sarıyevin intihar etməzdən əvvəl məktub yazdığı deyilir. Faktla bağlı Balakən rayon prokurorluğunda araşdırma aparılır.